الحمد لله رب العالمين بارئ الخلائق أجمعين باعث الأنبياء والمرسلين ثم الصلاة والسلام على سيدنا ومولانا أبي القاسم محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد قال الله الحكيم في كتابه الكريم ولقد أرسلنا موسى بآياتنا أن أخرج قومك من الظلمات إلى النور وذكرهم بأيام الله إن في ذلك لآيات لكل صبار شكور حمد إليم الله توفيق verdi من de bu mecliste bu muhlis müminlerin huzurunda olan Allah hamımıza tevfik versin vazifemizi ve teklifimizi düz eda eyleyin. Bir salavat ihsan eyleyin. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Bu ayeyi ki mehzeruza tilavet eledim. Hazreti Musa'nın qissəsin nəql eləyir ki, Allah Musa'ya dəstur verir. Musa, ced öz qomu zülmətdən və qaranlıq aləmdən çıxard aləmi nura. Yəni, bu aləmdə qaranlıq aləmlər var. Bu həqiqətdir. Hala bu qaranlıq aləmlər nə məratib var idi, nə mərahil var idi. Gərək insan onlardan pillə-pillə, qədəm-bə-qədəm yol yeriyə, seyr eləyə, keçə ta hədəfə və məqsədə çata ki, ayat-ı Qur'an idə və rivayat idə təbir olunubdu zülmətə. Qaranlıq aləmə, bu qaranlıq aləmin içində bütün insanlar yaşayır. Bu qaranlıq aləmin içindən çıxmaq, aləmi zülmədən, aləmi ədlə, aləmi şəqavətdən, aləmi səadətə, Allahın iradəyi təşriyyəsi var, bir iradəyi təkviniyyəsi. Yəni, bir şey istey xilqətdə onda hətmən olmalıdır. Hər nə iradə eləsə, aləmdə vaqı olub və vaqı olmalıdır. Allahın iradəsi ilə ki, öz bəhsi var, bir ixtizai məclisimiz ki, müxtəsər vəqtimiz vardı, yoruldun, qulaq astın. Mən müxtəsər gərək sözümü, cəmləyəm, toplayəm bir yerə deyəm və keçəm inşallah ki, həm özüm üçün müfid olsun, həm sən üçün, həm ədayı təklif eləyək, təklifimizə əməl eləyək. Allah iradəyi təşriyi ilə istəyib, yəni gərək özün yol yeriyəsən, nə iradəyi təkvini ilə. İradəyi təşriyi ilə Allah istəyib, yəni qanun şər ilə ki, təklif mehver olasan, bər mehver təklif, yəni təklif ilə yaşayasan, zindəci yaşamaq, yəni bu cür deyil ki, insan öz meyli ilə gələ, yox, həyat və yaşamaq bir təklifdir, gərək insan hər ləhzə baxaq görə Allah məndən nə istəyir. Vəzifəm ilahi Allahın qabağında nə mənədir?
Hər günündə, hər ləhzəsində bu həqiqətə insan hey özün təzəkkür verə ki, bu aləm, bu həyat, bu yaşamaq hamısı təklifdir, yaşamaq bir əhd-i ilahidir. Əhd-i ilahidir. Lizə Allah buyuruyor, وَقِفُوهُمْ سَخْلُونَ bu insanları, اِنَّهُمْ مَسْئُولُونَ Bütün insanların hamısı bir günü saxlanacaq, hamıdan sual olunacaq ki, nə cür yaşadın, niyə həvəsüylə yaşadın, niyə meylüylə yaşadın, niyə Allah deyənlə yaşamadın. Bütün insanlara bir məhşəri var, hesab ayığı var, hamımız orada hazır olacaq Allahın məhzərində. Maat, hesab, kitab Allah iradəyi təşriyi ilə iradə eləyib, bütün insanlar gedələr peyğəmbərlərin aləmində yaşayalar. Peyğəmbərlər nə cür yaşayıbdır? O cür yaşayalar. Bizim hamımızın vəzifəmizdir, təklifimizdir, özümüzü çəkək, bu topraqdan qutaraq. O aləmə gedək, özümüzü varid eləyək. O aləm ki, aləmi nurdir. Aləmi bütün ənbiya-i ilahi, peyğəmbəran-i ilahi və əvliya-i ilahidir. Hamımızın təşriyən, yəni şər ilə yol yeriyəcək, iradə eləyəcək o aləmə çatmağa. Lizə Allah məmuriyyət verir Musaya, ayat ilahi, möcüzə, 9 möcüzə verir Musanın əlinə. Nə üçün? Ən əxric qovməkə minə zulümatı ilə nur. Musa vəzifündür qovmü qaranlıq aləmlərdən. Hala insanın bir fərdi tək öz vəzifəsi var avalim seyr eləməyə, bir də cəm, birlikdə o aləmlərdən keçinə gedə, o camə əvəz ola, yaşayışlar əvəz ola, əxlaqlar əvəz ola, mərifətlər qabağa gedə. Həqiqətdə insandır da mərhələ bir mərhələ həyatində, qədəm bir qədəm insan əvəz olmalıdır. Həqiqətə tərəf bu insan getməlidir. Həqiqətə tərəf gerək bu insan gedə. Hər şər ilə insan hökmü şər ilə bu qədəmi götürək. Və Musa bu işi gördü. Nə qəd mucizat gətirdi. Sözüm budur ki, Allah buyuruyor, bu qovmu yada sal və zəkkirhum bə əyyamillah. Qovma, qovmu bəni İsrailə denən Allahın bu aləmdə xas günləri var. Əgər istəsək təkvini, yəni xilqətdə bəhs eləyək, bu günlər iki aləmdə var, hamısı Allahındır. Kullə yovmin huvə fişənin. Hər ləhzədə Allah işləyək. Allahın həyatında, vücudunda həmişə hər fəil vardır, yəni həmişə iş görək pərverdiqarı aləm. Fəal-i mutləqdir, fəalun lima yaşa, yəni işdir, daimən işdir. Məqam-ı tohiddə, aləm-ı tohiddə tətilli yoxdur, aləm-ı tohiddə təmbəli yoxdur. Orada çort yoxdur, yuxu yoxdur. La təxuzuhu sənətun vələ nom. Nə yuxu tutey, nə çort tutey. Mütləq işləy pərverdiqarı aləm. Bir təbir daimən o padişahı mütləq əst. Həmişə şahlıq eləy aləmdə. Yudəbbirul əmrə minə səmai iləl ərz. Mərkəz-i hökuməti Allah göydəndir ta aləmi mümkün yerəcən. Göy mərkəzdir, yəni mərcəyi bu aləm göydir. Göydən yerəcəd Quran buyuray, Allah bu aləmi tədbir eləyik, Allah bu aləmi idarə eləyik, Allah bu aləmi rububiyyət eləyik, pərverdiqar aləm. Dünyada hər ləhzə var hamısı Allahındır. Amma bir belə günlərin içində niyə buyuray fəzəkkirhum bə əyyamillah? Musa bəzi günlər mənimdir. Xudaya tamam günlər sənindir, tamam ləhzələr sənindir, tamam ömrlər sənindir. Heç mavcudi aləmdə bir dəqiqə və bir saniyə qadir döyü, tamam saniyələr sənindir. Amma niyə deysən Musa,
bazı günler mənimdir. Məlumdur, bazı günler bir xas gündür. Allah orada özünü görsədib. Öz qudrətin görsədib, öz izzətin görsədib, öz əzəmətin görsədib. Pərvərdigar aləm, Allahumma inni əsəlukə min əzəmətikə bi əzəməhə və kull əzəmətikə əzibə. Allahumma inni əsəlukə bi əzəmətikə kullahə. Allah, tamam əzəmət, bütün əzəmət hamısı sənindir. Səndən sıvay bir kəs yoxdur. O əzəmət Əzəmətündən mənə tökcinən, o əzəmətündən mənə vercinən, o əzəmətündən, o dəniz əzəmətündən, qutarmayan əzəmətündən mənə də yağcinən, qoy mən əzəmət tapım, o aləmə varid olmaq, bilə həzati vardı, Allah özün görsədibdir, onlar əyyamullahdır. Məsələn, sahireyi Firon bir ləhzə ki Allahın qabağında səcdiyə gediblər, əyyamullahdır. Firon bərayın ki, buna xatir ki, Musanı şikəst versin, tamam dünyanın imkanında, Misrin ətrafında olan sahirlərin hamısını cəmlədi, topladı, bir yerə topladı. Bəzi rivayətdə var, 70 min sahir gəlmişdi. 70 min sahir gelmişti, bazı rivayette var. Tam Musa'nı yere vuralar. Ellerinde, fikirlerinde, kudretlerinde ne vardı hamısını getirdiler. Ama Allah'tan hitap geldi, ya Musa, elgi mafiyyedik. Əlində olanı at yerə, əsay at, əsanı atdı, bir ləhzədə hamısını utdi. Günü götürdü əsa əlində, qiyamət elədi. Qiyamət ha dedi, qiyamət qavmət ət, qavmət qiyamət, qiyamət mi kunəd inqəddü qavmət, həqiqətən qiyamət elədi, bir qiyamət elədi, Qur'an buray ulqiyə səhərətü sacidin, mərhum əllamə Təbətəbayi, ki böyütərin müfəssir dünyayı İslamdır, təfsirinin mislində təfsir yazılmayıb və heyhatən yətiyə zamanı bir misli o təfsirində deyil ulqiyə səhərətü sacidin yəni ançınan Allahın nuri, cəzbəsi, eşqi doldurdu sahirlərin sinəsinə heç xəbərləri olmadı nə vaxt səcdiyə düşüblər hamısı getdilər səcdiyə Allah burayı fəzəkkirhum bə əyyamillah Bu ləhzələri yada sal ki, Allah özün görsədibdir. Allah qudrətin görsədibdir. Bu əyyamdır. Bu əyyam ki, təşridə qabağa gəlir. Yəni, günləri var. Allahın qəhri gəlib. Allahın mehri gəlib. Məhəbbəti gəlib. Rəhməti gəlib. Xas rəhməti. O günləri yad eləcədən. Qahim mehr. Məsələn, Allah-ı Təbarək və Tealadan xitab gəlir. Bir cəmiyyət. 5-10 nəfər cəmləyibdir bir cəmiyyə. Nuh, bizim atamız, atamızdır Nuh. Peyğəmbəri, əzm-i ilahi. Bu cəmiyyətdən bir 70 nəfər. Bəzi rivayətdə var 10 nəfər. O da oğlad idi. Keçdiyə cəmiyyə cəmləyib. Qalanı heyvanatdır, çərəndir, pərəndidir. İnsan qaçıb, amma əqrəb deyib, məni ora yol verirsən. İnsan qaçıb, amma qurd, canavar. Gəlib deyib, məni yol verirsən. Yol veribdir. Heyvanat-ı aləmdən bir çox. Nəsli dağılmaya. Qala bu aləmdə. Liza Allah burayı selamun ala nuhim fil alemin. Selam olsun Nuh'a bütün alemlerin hamısında. Yani bütün aleme selam getirib, selameti getiribdi Hazreti Nuh. Xitab gəlir ya Nuh, ehbit bi selamin minna ve ala umemin mimmen məhk. Və ələ bər ehbit bi səlamin minna və bərəkatin ələyk və ələ umemin mimmen məhk. Nuh, hubut elə, düş. Cəmidən yerə, amma mənim salamımla, bərəkatımla, həm mənim salamım sənə olsun, bərəkatım sənə olsun, hər kəsi ki özü ilə cəmləyib, toplayıbsən, yəni o heyvanat ki var, onlara da bərəkat, onlara da salam, niyə? Çünki Nuh ilə gəlibdir, bu əyyamullahdır da, hə? Bəhsi çox mütəvvəl, tulani bəhs eləsin, çox sözlər vardı danışmağa. Bir əyyam iki vardı əsr-i hazirdə, əsr-i hazirdə müqəddəslərin əyyam bu 22-ci bəhməndir.
İnqilab yaranıb. Müqəddəslərin inqilabı tarix bəşər. Ənbiyanın hərəkətindən sonra. Mislin tapa biləsən gətirginən. Müqəddəslərin hərəkət. Ən gözəl hərəkət. Hərəkəti dini, əxlaqi, külli bəşərdə əsər qoyubdur. Yadımda idi, bir sinni keçmiş alim idi. Bir nəhərdən nəql idi, Allahın rəhmətinə gedib. Deydi, inqilabdan qabağa getmişdim Fransiya, Fransiya. Orada bir nəfər əlində itinin başına zəncir salmışdı, dayanmışdı. Məndən soruşdu, haralısan? Dedim, İranlıyam. Dedi, İran harda olar? Bilməydi, İran hardadır ha? Dedi, İran harda olar? Hansı yerdə olar? Dedim, İran Asiyada. Qarrı Asiyada. Dedi, hə, mənim bu itim Qarrı Asiyadan gəlibdir. İtim. İnqilabdan sonra deyir, getmişdim, mənim öz rəfiqim deyir, getmişdim Yunana, orada getdim meşəyə. Meşədə ehtiyacım oldu bir kirpidə ot vurmağa. Kirpid deyirsiniz də, bu kirpidə ehtiyacım oldu, istəydim bir ot qəliyəm. Orada meşənin içində kibrit tapa bilmədim. Hay, ayına qaçdım, ha, bu yana qaçdım, gördüm bir sinni keçmiş, 70-80 sinnində bir qoca kişi gəzir. Ona dedim, kibridim var, bir ot burada istəyəm qəliyəm. Mənə dedi, haralısan? Dedim, İran, ta dedim, İran. Əlin qoydu başına, dedi, ha, Xomeyni, Xomeyni, o qədr səs vurdu, Xomeyni üzü toprağa dəydi. Eşq, məhəbbət, fəzəkkir hum bə əyyam illah, əyyam ilahidir. Hala müşkülat varımızdı öz yerində, öz bəhsi vardı. Amma müqəddəslərin şuari tarixi bəşərdə İnqilab-ı İslami gətiribdi, danışıbdi barəsində. İnsan-ı müqəddəs pərvəriş vermək istəyir. İnsan-ı müqəddəs becərdə. İnqilab-ı İslami, yəni təcəlli rububiyyət pərvərdiqarı aləm bir cəmiyyətin həyatində, yaşayışında. Rububiyyət pərvərdiqarı aləm. Bu inqilab, o qəd dedi Xomeyni, Xomeyni, yəni İran, yəni Xomeyni, bir qoca kişi yüzü toprağa sündü. İş, vücudundan eşq töküləydi, məhəbbət töküləydi. Özü də həm din döyüdü, gördüm, məsihidir. Heç bizim dinimizdə döyü, dinimizi bilmək. Amma insan deyə yox. İnsan, insanı əgər içərisinə qaytara bilsək, hamımız birik. İnsanı özünə qaytara bilsək, fitrətinə qaytara bilsək, fitrət insanın müştərək dilidir. Hamı içər fitrətində həqiqəti istəyir. Bu mənam vardı. Bir nəhərdə genə nəqlil idi. Deydi, Afrikayı cünubidə, İrandan Afrikayı cünubiyə, 20 il bundan qabağının sözü idi, İrandan Afrikayı cünubiyə, Samenetdən 12 saat yoldur. Deydi, getdim Afrikayı cünubidə, bir dənə xiyabanın haşiyəsində, xiyabanın qırağında keçəydim, gördüm xiyabanın o tayından bir qoca kişi çağırır, dayan, dayan, səndən sözüm var. Deyib dayandım, yoxunlaşdı, dedi, İranlısan, dedim, hə, dedi, Xameniyə denən bir qoca burada əskəri varındır. Hər vəxt ehtiyacın olsa, amadiyam başımı verməyə. Bu əcimdir, Allahu Əkbər, Allahu Əkbər. Allahu Ekber. Bu eyyamillahdir. İnqilab-ı İslami eyyamillahdir. Müqəddəslərin inqilab-ı tarixi bəşəriyyətdir. İnqilab-ı ki tövhidlə Allahın adı ilə başlanıb. İnqilab-ı ki onun nüzzi, yəni hərəkəti, əsli, vücudi, İnqilab-ı Aşuradan, İnqilab-ı Əba Abdillahül Hüseynən ilham alıb. Vəsrüdü Kərbəlaya, Kərbəla toprağına, şəhadətlə başlanıbdır. Şəhadətlə qabağa gedib, şəhadətlə dayanıbdır. Sərdar Hacı Qasim Süleymanlər gedibdir. Bu inqilab, bu inqilab üçün əyləşibsən, bu inqilab üçün yadələysən özü, Allahın zikridir, əyyamullahdır. Allahın özün yad edirsən, yadından çıxmasın. Bu bizim təklifimizdir, şiənin təklifidir.
Küllü müsəlmanların təklifidir. Bu inqilabi hafız olalar, saxlayalar. Bizim hüviyyətimizdir, bizim varlığımızdır. İzzətimizdir, şiənindir. İnqilab bir dənə İrana rəbdi yoxdur. İnqilabı bir dənə müştehid başlayıb, bir ayətullah başlayıb din adı ilə. Dinin mərz yoxdur. Din küllü aləm üçündür. Mərz vurmaq olmaz. Çün insanın qəlbi istəyəndir, fitrəti istəyəndir. Biz gərək bu şəmi qoymayaq soya. Əgər bir yerdə də soydursalar, Allahi vətəndə, özcə yerdə, öz evimizdə, öz camiəmizdə, hər yanda o soy, bu hali özümüzdə hifz eləyək. Bu əyyamullah. Amma bəhs burada çox sözlər vardı deməyə ki, özünüzdə eşidibsiz, biləyisiz, hər kəsin aləmdə öz bir vücudunun səməri var. İnqilab-ı İslami nəfs-i pak İmam Xümeynidən sadır olubdu. Mənim öz bərdaşdım budur. Bərdaşdım bu al kəma təişun təmutun və kəma təmutun tübəsun. Bu insan nə cür yaşaysan, o cür, yəni hasilin görəcəksən, nə cür yaşaysan. İmam Xümeyninin yaşamağının hasilidir. Pak yaşayıb, müqəddəs inqilab aləmə gətiribdir. Burada paklıq istəyik. Təqva istəyik, taharəti nəfs istəyik. Hər kəsdə paklıq, taharət olmasa bu meydanda dayana bilməz. Həsv olmalıdır, getməlidir. Taharəti nəfs, paklıq, bu inqilab özü bir irfandır. İrfan, nə qədər şühəda gediblər, qiyamət salıblar bu aləmdə, hər diyarıdan gəliblər inqilaba xatir. Allah hamısının ruhin qəriqi rəhmət eləsin. Biz mədyun-i şühədayı, şühədayı aləmi İslam, şühədayı aləmi təşəyyü ki, müqəddəslərin hərəkəti tarixi müasirdə özlərindən görsədiblər. Amma İmam-ı Cavaddan yad eləyim. Mən əvvəl bəhsimdə elə qalmışdım ki, nə cür danışım. Bu mövzu həm bu gecə məxsusi İmam-ı Cavad əleyhissalamdır. İmam-ı Cavad əleyhissalamı yad eləmək də bir şöbəyi həmin fəzəkkir bə əyyamillahdır. Əymənin hər birisinin dünyaya gəlməyin, ölüm günlərin yad eləmək dərvaqə həmin əyyamillahdır. Bugünkü dünya xətərli dünyadır. Niyə? Bugünkü dünyada əyyamillah yaddan çıxıb, tamamı günləri, bütün günlərin hamısını istəyirlər, eləyələr əyyamul bəşər. Bəşəri qoyurlar Allahın qabağında. Allahın günlərin pozu eylər həyatdan, yaşayışdan. Dünyada pozublar. Küllü cəvamidə, cami-i bəşəridə pozublar. Qoyurlar kənara. Əyyamullah ya əyyamul bəşər. Dünyada ələm məşruiyyət verəylər insanın günahlarına. Baxın, dünyanın bu sazımanları nə, bu təşkilatlar, quruşuqlar iki dünyada vardır. Nə cür danışırlar? Nə cür danışırlar? Niyə o cür əyləşik? Niyə o cür baxıq? Hamısın baxıysan, görəksən, bəşəriyyətinə qayıdıb, Allaha qayıtmış. Nəfsinə qayıdıb. Əyyamul bəşər. Bu, ən böyük əyri yol, kəc yol getməkdir bəşərin içində. Ki bəşər deyil, mən Allahın qabağında. Mən yox, Allah. Mən yox, Allah. İmam Xümeyninin xüsusiyyəti zindəcisiydi. Mən yox idi. Allah. Bir dənə uşaq naməsi var. İmam Xümeyniyə yazıb, ağa, imam-ı mən, istəyəm sənə moizə eləyəm, nəsihət eləyəm. Naməsidir də yazılıb, elə vardı naməsi, mövcuddur naməsi. Amma mən uşağım, sən böyük alim, mən səni nə cür nəsiyyət eləyim? İmam Xümeyni öz xətti ilə altında yazıb, fərzəndəm, kaş mənə nəsiyyət eləydin. Oğlum, kaş mənə nəsiyyət eləydin. Mən muhtacı nəsiyyətəm. İmam-ı Cavad əleyhissalam rey, rükn-i saadət üç şeydir. Üç şey bilkinən. Tofiqun minəllah.
Allahdan gələ bir tövfiq gələ, Allahın inayəti olmasa adam heç iş görə bilməz. Əgər bir dəfə ya Allah deysən, hətmən səni yad eləyib. İki rəkət namaz qılaysan, Allah səni yad eləyib, qıla bilməzdin. Əvvəl Allahdan, xeyr Allahdan baş verir, ondan mənlə sənlə baş verir. Yoxsa biz kimik? Mədəni xeyr Allahdır. Mərkəzi xeyr Allahdır. Vallahu xeyrun və əbqa. Xeyr pərverdiqar aləmdir. Tofiqun min Allah. Və ma tofiq illa billah. Həzrəti Şüeybün o danışığının rüknü buymuş. Ma tofiq illa billah. Mənim heç tofiq yoxumdur. Məcər Allah əlimdən yapışam. Allah, Allah əlindən yapışsın. Yaptan sizin həyatında bir müvəffəq olub, bir şey çatıbsan, deməm mən. Deyin, Allahım verib. İlahi yol ki ilə, həyatı ilahi elə ki ilə. Vaizun min nəfsi. İkinci, saadətə çatmaq. Gərək insanın içərisində həmişə bir möcüzə eləyən ola. İnsanın fitrəti, qəlbi, ruhi içərdən insana deyil, adam ol. Xarab elədin. Niyə bu cür qışqırdın? Niyə bu cür əsabani oldun? Niyə bu cür çımxırdın? Niyə filan kəsin yüzünə bir şillə vurdun? Niyə evi cəhənnəm elədin? Niyə bəd əxlaqlıq elədin? Nəfsinsə insanın içərisində eşyə ehtiyacın yox. Əgər nəfsində özü üçün bir kəs icazə versin, içərin sənə möcüzə eləyə, aləmdə ən gözəl insan olarsan. Vaizun min nəfsi və qəbulun min mən yənsəhu və insana Allah bir hal verə. Biri onu nəsiyyət elədi də qabağında dayanmıyor. Qəbul eləyə. Sındıra özün, məni nəsiyyət eləyirsən. Böyle bir balaca uşaq, balaca uşaq namə yazıyor, o əzəmətdə kişiyə filosofi rüzgardır, həkim rüzgar, fəqih rüzgar, siyasətmədar rüzgar, şücatəri mərd rüzgar, mücahamısı o əzəməti de sinni keçmiş. Amma bir balaca uşağa deyik, balam şaş mənə nəsiyyət eləydin. Adam qulağın açanda özün amadeliyində göy yer adama nəsihət eləyik. Adama göy yer nəsihət eləyik. Vəxti qururu, kibri, təkəbbürü qoydun yerə, amadı oldun qəbul, göy yer adama nəsihət eləyik. Göydə üçən quş adama nəsihət eləyik. Yel adama nəsihət eləyik, zel adama nəsihət eləyik. Bu aləm. Aləmi huzur-ı pərverdiqarı aləmdir, hər nə Allahın əlindədir. Bu aranın fərmandəyi Allahdır, böyüyü Allahdır, prezident aləm, rəhbəri bu aləm Allahdır. Allahın icazəsindəndir. İmam Cavad əleyhissalam bir nəfər dedi, ağacan İmam Cavada. Əvvələn İmam Rıza buyurdu ki, İslam aləmində Moludi bir bərəkəti İmam-ı Cavad aləmə gəlməyib. Bunu bəyanı İmam-ı Rıza əleyhissalamdır. İmam-ı Məsum ki, ey fürsət olaydı İmam-ı Rıza'nın barəsində deydim. Qiyamət, qiyamət. Hamız biləyirsiniz de bizim etiqadımızdır. Əli İmam-ı Nurun. Aləmin qutbidir de İmam. Aləm imamın başına vurranı. Hər əsrin imamın. Peyğəmbər həm sünnilərin kitabında nəqlub, həm şiyənin. Buyuray, mən matə və ləm yərif imamı zamanıhi, matə mitətən cahiliyə. Hər kəs ölə öz zamanının imamısını tanımayan müsəlman ölməyib. Yəni bu nə mənə, bu kimdir ki, namaz heç olay, həcc heç olay, cahat heç olay, hətmən gərək onu tanıyasan. Bu adlı adamdır. Bu məlumdur ki, qutb idi, aləm onun başına fırranıq. Xilqət onun başına fırranıq. Onu gərək tapıya da həm kullu müsəlmanların kitabı nəmiş ki, həm əhl-i sünnətin ki. Bu hədis sözü əcibdir. Bir xəddi nişan verək də insanın əlinə. İmam-ı Cavad mübarəkdərin vücud aləmi İslamda. Gəldi atası dünyadan gidən ondan sonra Məcid-ün Nəbiyyə. 9 sinni var idi. İmam-ı Cavadın. Getdi, çıxdı, Peyğəmbərin mənbərinin axır pilləsində əyləşdi. 9 sinni.
Ondan başladı danışmaya. Eyyuhannas, ana a'lamu bi ansabikum, bi zahirikum, bi batinikum. Merdum, Müslümanlar, ben biliyem nesliniz hariye çatı. Kimin atası kimdi, anası kimdi? Ben zahirinizi görüyem, ben batınızı görüyem. Müslümanlar, eğer hükümeti zor hükümeti, batıl hükümet hakim olmasaydı, açardım kapını, hakaiki tökerdim sizin yüzünüze. Ama neyleyim, eləyə bilmiyem. Zamana batıl zamanıdır. Ondan birden elim vurdu ağzını. Elim bastı ağzına. Ondan buyurdu, ya cavad, usmut, kema usamətə abauç. Cavad, danışma. Ağzı bağla, atın danışmadı. Aba ecdadın danışmadı. Bu cemaatte kabiliyet yoktu danışasan, sakit. Bu ne esrarıdı, bu ne sırrıdı. Bir nefer dedi, ağacan, imam-ı cavada. Benim bu kalbim senin mühabbetiyle doludur. Ahl-i beyte gerek bu zorlarda. Qulla əsəlukum əleyhi əcran illəl məvəddətə fil qurba. Müslümanlar hamısı yer ayı qurbaya əməllərdə. Məvəddəti peyğəmbərin, peyğəmbərin, yəni nəslin dost tutma qurba, yəni nəslin də dost tutmaq. Ha? Kəmi budur, Kərbəlada ayı ilə cəngə çıxdılar da, müharibiyə çıxdılar. O gün iş İmam Hüseyin şəhid oldu, ayı qurba İmam Hüseyin Zeynəbdən suva kimə təfsir edə bilərdilər? Kimə təfsir edə bilərdilər? Küf döyür, ayı Quranı pozdular da Kərbəlada. Bu, o aşura günü. Qulla əsəlukum əleyhi əcrən illəl məvəddətə fil qurba. Bu məhəbbətlə qəlb doldurasan. Qəlb dolan məhəbbətlə. Aslan bu alemde gayrez muhabbet açsın zarar edeyipsen. Vallahi zarar edeyipsen. Bu alemde Allah sen muhabbet açıbdır. Senden de cüre Allah'ın muhabbet qeydən. Muhabbet qatsı alemi mənaya, ərş-i ilahiyyə, oradan yine muhabbet yağar aleme. O qədər bu muhabbeti yağdır. Ta adamın yaşayışına bərəkət gələ, evinə, oğladınə, nəslinə, hamısına bərəkət gələ. Bunu müraqibət eləyə, ondan bəxtim keçdi, ha, qutarım sözünü. Deyim de, ha, çox intizardayım. Bir nəfərdir, ağa, ürəyim siz əhl-i beytündür. Bu canım, qəlbim. Ürəkdir de insanın varlığı ürəkdir. Ürəyin də nə ilə özün tapı məhəbbətlə. Hər kəsə ürək bağlayıbsa, məhəbbət ürəyin onun yanındadır. Batilə məhəbbət bağlama. Xarab eləmə ürək. Sabah məhşərə o ürəklə gələcək. Yom la yanfa'u malun və la banun illa man atallaha bi qalbin salim. Quran buyurur, ruzi qiyamət, mal, oğlad, əşirə, qudrət. Heç birisi dərd verməyəcək. Deyəcək qalb, ürək. Paç ürək gətiribsən. Qalbində həvəs olmaya, hava olmaya, şeytan olmaya. Qalbi paç, dili paç. Allah. Gələ inşallah gələk de, gələm defa mühəssisə çox bəhs edəyəm. Çox. Bugün hər unvanı bəhs edəyəm, görəyəm nə qəs söz var içində. Rivayatda, ayatda. Adamın ürəyi istəyəndi də, orada adamın ürəyi elə bir yey, içey. Bu ürəyə gəyər yedirdəsən, içirdəsən. Tə yemək qarınçı döyür ki, ürək, nur yiyik. Nur yiyik. Mən nur xoram ki, quti can əst. Mən nur yiyərəm ki, canın qəzasıdır. Canın xorakıdır. Cana insan xorak verə, yemək verə. Deyə, ağa, məhəbbət üsbü qəlbinə dolub, mənə bir şey verirlər. Bir səmərəsi var. Bu İnqilab İslami ilə səmərəyə Əhl-i Beyti də. Əhl-i Beyt. Hala gəlin rivayətə baxın. Öz bəhslərimizdə, həm Əhl-i Sünnətin kitabında, həm Şiyənin kitabında İrana barəsində nə qədər rivayət var? İranın barəsində. Həm bizim kitabda, həm bəradaran Əhl-i Sünnətin kitabında. İranın barəsində nə qədər rivayət vardır?
ki İran pərsəndar din olacaq aləmdə. Gidin, baxın da. Din İran əliyinə qalxacaq aləmdə. İrandan İmam Zamana əsgəri cürlanacaq. Hədis bizim öz kitablarımızda. Tarmiyan. Bunları ki biz deməmişim, min neçə yüzyıl bundan qabağa kitablarda yazılıbdır. Bunu kim deyib? Dünən yazılmıyor, min neçə yüzyıl bundan qabağa. Deyə, ağa, bu qəlbim də sizin evinizdir. Mənə nə verəcəklər, nə verəcəklər? Və imam buyurdu, buyurdu ki, cəddim imam Sadıqdan bir hikayə sənə deyim. Cəfər ibn-i Muhammed, İmam Sadıq əleyhissalamın ruhuna, İmam Cavadın ruhuna bir salavat ihsan elə. Amin. Salli ala Muhammed və ali Muhammed. Dedi, bəli ağam. İmam buyurdu, İmam Sadıqın bir dənə nökəri var idi, qapısında işləyən. İmamın qapısında. Hey, şüqlü buydu, qulam imamın məscidə gedərdi, məsciddə namaz qılan, məsciddə nəbidə İmam Sadıq. Bu qulam fəqət məsciddən qapsa imamın o mindiyi mərkəbinin, ala, qətir minəydi, onun yüyənlə yapışardı, aparardı ta məsciddən qapısına əcəd. Aparardı məsciddən qapısına, bir nəfər də Xorasanın, İranın Xorasanının neçə nəfərlə getmişdi İmam Sadıqı görməyə. Xorasandan Mədiniyə cək piyada ha. Bu umidi bir baxışıq. Allahu Ekber, nə kefiləymişlər, nə iş görəymişlər. Yəni, hər ləhzə yomullah. İnsan da o yomu bəşərdən, o bəşəriyyətə vaqızarı odur da. Tamam günlər batıl olacaq. Allaha vaqızar eləyəndə tamam günlər olur yomullah, Allah günü. Tamam bütün dəqiqələr, saniyələr. Qiymət tapıq, məna tapıq, ruh tapıq, ruh, dirilək. İmam Cavad buraya bir gün istəyir ki, imam getdi, girdi məhcədə bu qulam dayanmışdı qətirlə. O Xorasanlı, hala Xorasanlı, Məşhəd-i Xorasan bu ətrafdan, yelə bəzi rivayətlə İrana itilə olur, kullim. Dünyanın bir tərəfiymiş də, İran bu kiçildə döyümüş şələ. Hala Xorasan həmin ki, əlan da vardır. Ta gedək Əfqanistanaca çıxıq. Ondan Xorasanlı kişi yoxunlaşdı bu qulama, dedi, ay qulam, istəyəm sənə bir söz deyəm. Dedi, nə? Dedi, İmam Sadıqa denən, mənlə sənin yeri əvəz eləsin. Məni nökər eləsin özünə. Sən get. Deyim, mən hara gedim? Dedi, and olsun Allaha, mən Xorasanda məşhur adamam, böyük adamam. O qəd mülküm var, malım var, mağazam var, pulum var, əkinəcək yerim var. Hamısının yazım sənin. İmam Sadıq icazə versin, nökərliyim mənim. Eşqin işi budur, məhəbbətin işi budur. O da hədisdə vardı, Zimaxşəri təfsiri kəşşafda üləmay əhl-i sünnətdəndir. Peyğəmbərdən rivayət nəqli. Peyğəmbər buyurdu, mən matə ələ xubbi Muhammedin və al-i Muhammed, Allahümme salli ələ Muhammed və al-i Muhammed. Matə şəhidə, hər kəs əhl-i beytin məhəbbəti ilə ölsə, şəhid yazılacaq. Əl-müminu şəhid. Öz də öz kitabımızdan demək üçün ki, buradan əhl-i sünnətdən məzim, o da o öz kitablarından deyəm. Matə şəhidəm. Bizim kitablar qutaran rivayət deyək ki, dağılır başlayan. Ondan dedi, deyərəm, belə mülkün hamısını mənə verəksən. Qayadanın əlinə neymətdir şey, qiymətini bilməyik, uşaqlıq eləyik. Deyirlər, uşaq hər kəsi ərzan xərəd, ərzan fırın. Ama ücüz alan ücüz satar. Qohəri ra tef bi qursin nam fıruşəd. Bir dənə uşağa bir dənə şirin şey vericinən əlində bir ucu qızıl olsun. Mirər sənə deyir, şirin deyəm. Adam vaxt olay sinni artıq.
böyüyü şinasnaməsini ala bilməyəm ki, ömrü çoxalır ki, de yuxarı. Amma görürsən, ağlı böyümək, mərifəti böyümək, uşaq qalır. Olay, 80 sinində uşaq. Allahu əkbər. 40 sinində uşaq. Ay, başa düşmək. Dedi, verəksən də, dedi, mən gedib İmam Sadıqa deyərəm. Ha, dedi, alın, gəl, getdi, gəl, mən verim də, qabaləsin, namısın verim sənə, sənədi, qabaləsin. Ged Xorasanın qalın Mədinədə İmam-ı Sadıqın ulağın saxlayım, atın saxlayım, dəvəsin saxlayım. Amma İmam-ı Sadıqa bir baxım hər gün. Hər gün gözüm düşsün İmam-ı Sadıqa. Allahu Ekber. Getdi İmam-ı Sadıqın qulam, getdi İmam-ı Sadıqa, dedi, ağacan. İmam burada, bəli, dedi, ağacan. Xeyr qapısı mənim yüzümü açılıb. Mani olarsan, İmam buyurdu ki, məni bu cür tanıyıbsən. Mən xeyr mani yollam, o xeyrin üstünə, o belə də qoyaram üstünə. Ondan çoxun qoyaram, verirəm sənə. Dedi, ağa, Xorasandan bir kişi gəlib, var mülkün mənə verir, nökərində olayım. Mən görən işi sənə görməyə. Mən gedim İmam buyurdu, ged. Tez çıxaydı, evdən İmam daldan çağırdı. Fulani, dayan, dayan, dayandı. Dedi, çox xidmət eləyibsin bizə. Qorxuyam, axırda əlim boş ola. Qoy sənə bir söz deyim geçinə. Qiyamət ki olacaq, bir vücudun əli Allahın nurunə çatacaq, Allahın ətəyindən yapışacaq nur ilahidən. O Peyğəmbərdir. O Rəsul-i Əkrəmdir, sallallahu aleyhi və aleyhi və səlləm. Allahümə, salli ələ Muhammed və Muhammed. O kəsi ki, qiyamətdə Əli Peyğəmbərin ətəyinə çatacaq Əlidir. Və biz də Əlinin balaları, bu 11 imam, hamımız yapışacaq Əlinin ətəyindən. Və hər kəs də bizi istəsə, yapışacaq bizim ətəyimizdən. Və biz behişdə gedib, hər məqama varid olsak, onlar da bizlə varid olacaqlar. O gün zərər eləyəcəksən, ha? Tez dedi, ağa, qələt elədim. Ağa, bilmədim, bir mərifət, bütün dünyanın hamısın verələr, müamilə eləyən verəm. Həyat yaşaymaz, yaşamaq, yəni müamilə eləmək də, nəyinə müamilə eləyirsən ömrü, saatləri, günləri? Ondan dedi, ged o Xorasanda çağır gəlsin. Evdən çıxanda o Xorasanı baxıydı. Dedi, eyvay, evim yıxıldı. Bir nəfər dedi, niyə? Dedi, gedəndə çox belə şirin getdi, gələndə ağır gəli, elə bir mamilə eləməyəcək. Eşq. Aşıq olmayan başa düşməz. Bir nəfər Əflatuna dedi, Əflatun, oğlun aşıq olub. Dedi, əl-anə əqilə, əl-anə əqil olub. Eşq olmasa həqiqət etsin, insan əqildir. Əql yoxudur. Yuxunlaşdı, dedi, ağa, mən müamilə eləməyəm, qələt eləmişəm. Bu müamilə, düz müamilə deyir, məğbun olulam, məğbun. Ağa, əbədiyyət qabaqda var, qutarmayan aləm. Məğbun olulam, müamiləni pozuyam, amma İmam Sadıq buyurdu, onu da mənim evimə gətirirəm. Xorasanını onun əlinə yapışdı, apardı, düşdü İmam Sadıqın əqinə. Ondan İmam Sadıq da ona dedi, qəbul eləyəm vilayəti, sən bizdənsən. Qəbul eləyəm vilayəti. Ya cavad ələyim, ey mübarək tərim molud, aləm-i İslamda, ağacan, müsəlmanlar, hər müşkürüz olsa bir Sure-i Yasin oxuyun, İmam Cavada hədiyə verin. Tərk eləməyin, vallah qapını açıq. Bu bizim əsasımızdır. Öz zindəcimizdə təcrübə eləmişik, görmüşük yaları vayət ezgərin. Cavaddır, ağa, cavad oləyim. Bu adlar qeybə irtibatı vardı. Aləm-aləm sirridir. Və İnqilab İslamı bu qapını açıb bu sirri. İnqilab İslamı, İnqilabı tək iqtisadı deyir ki, gəlib adam pərvəriş verməyə, insan pərvəriş. Hər kəs başa düşüb aparıb, başa düşməyən qafilədən dalı qalıb.
Qafilədən dalı qalma, bir ölçüyə mərbut yoxdur. Aləm üçündür, bəşəriyyət üçündür. Hər kəs qədasa daxtırır, paçı axtırır, taharət axtırır. Onun üçündür. Xudaya, bilməyəm nə deyim, amma ürəyim səni istəyir. Ey Əhl-i Beyt-i Peyğəmbər, ürəyimiz sizi istəyir. Allah açan ola bir səs gələ Kəbənin kənarından Ənə bəqiyyətullah Ey əhli aləm bəsatüzü cəmrən Mən bəqiyyətullahım Mən fərzəndi peyğəmbərəm İmam-ı zamanızam gəldim Bir günüsü olacaq, bu olmalıdır Qəti vədəyi pərverdiqarı aləm Qəti vədəyi peyğəmbər İslamdır Qəti, əhl-i sünnətin baxıydım, 50 cil kitab yazıblar imam zamanı razı. 50 cil, keçən zaman. Bəli, Allah bizim kirlər deyəz yerində bu. Əqidi müştərəkdir beyni şiə və əhl-i sünnət. Bu həqiqətə çatay. Xudaya, Allah şühədəyi İslamın qabağında bizi şərməndə eləmə. Amin. Allah bu inqilabı xəlq eləyən, saxlayan şühədanın qabağında bizi şərməndə eləmə. Amin. Allah, Peyğəmbər Həzrəti İbrahim Allahdan istəyir, Allah, məni bir cür eləcəm, tarix, tarixdə adım yazılsın, sadiq, sidq. Vəc əlliyli sauna sidqin filaxın, hər gələn desun, barəkəllə İbrahim. Tarixdə gələk uzun olasam, ha. Allah bizi də o qafilədən, qafiləyi sidqidən ayrı salma. Allah ölənlərimizi, ava və əcdadımızı, hər diyarədə şəhid olanlarımızı, Qarabağda şəhid olanlar, Allah hamısın morudu, lütf və rəhməti xasın qərar vercinə. Allah dünya və axirət bizi şühədadan ayrı salma cinə. Amin. Bilməyəm nə istəyim Allah səndən. Sən biləyirsən özüm. O şeylər işi bizim ehtiyacımız var və gərək olsun. Və sən biləyirsən biz qafilik. Allah bizdən niyad elə. Aqibət-i əmrimizi xeyrə xətm elə. Bi bərəkət-i salavat bər Muhammed və alı Muhammed. Amin.